Salam hörmətli izləyicilər, bu videomda sizə 65 yaşından yuxarı şəxslərə yardım haqqında məlumatı çatdıracağım. Prezident İlham Əliyevin çağırışına əsasən, karantin rejimi ilə əlaqədar olaraq yaşı 65 yaşından keçən insanlara Yeni Azərbaycan Partiyasının könülləri və Əhalinin Sosiyal Nazirliyinin işçiləri birlikdə martın 27-sindən etibarən ahıl vətəndaşlara yardım paylaşır. Onlara sosial xidmət göstərilir. Aksiya çərçivəsində Yeni Azərbaycan Partiyasının könüllüləri və Əmlak və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin işçiləri ahılların mənzillərində olur, gündəlik lazım olan ərzaq və tibbi vasitələri onlara təqdim edirlər. Xatırladaq ki, Nazirlər Kabineti yanında operativ qərargah tərəfindən martın 24-dən aprelin 20-sinə dək ölkədə xüsusi karantin rejimi elan edildiyindən bu tədbirlər çərçivəsində 65 yaşından yuxarı şəxslərin evdən çıxması qadağan olunduğundan Yeni Azərbaycan Partiyasının fəalları, könüllüləri bu qəbuldan olan tənha yaşayan sakinlərə yardım edir, onlara sosial xidmət göstərirlər. Kanalıma abunə olun və videonu bəyənməyi sizlərdən xahiş edirik. Çox sağ olun.